Kanalımıza müraciət edən Qarabağ əhalisi Goranboy sakini Samir İsmailov kanalımız vasitəsilə ölkə prezidenti İlham Əliyevə müraciət edir. O qeyd edir ki, illərdir ev növbəsindədir, lakin evlərin tikilməsi ilə əlaqədar kirayədə yaşayır. Vətəndaş həm də Dövlət Sosial Müdafiə Nazirliyinin rəhbəri Sahil Babayevə, eləcə də Goranboyda millət vəkili seçilmiş Ağlar Vəliyevə müraciət edir. O qeyd edir ki, deputat ümumiyyətlə şikayətlərə baxmır. Vətəndaşın şikayəti ilə bağlı Goranboy icra hakimiyyətinə bu gün ərzində neçə dəfə əlaqə yaratmağa çalışsaq da telefonları götürən olmayıb. Ətraflı video müraciətdə. İsmailov Samir İsmailoğlu, Qarabağ əhaliyəm, prezidentə qayıtsam. Mən cənab prezidentə səslənirəm, İlham Əliyevə. Cənab prezidentə bir 10 gün bundan qabaq çəkiliş elədim, kanalım, müraciət elədim. Məsələn, problemim ev məsələsidir. 5 il 2 aydan artıq ev növbəsindəyəm. Cənab prezidentə çəkiliş elətdirirəm, yəni məktub yazıram 100-dən çox, 200-dən çox məktub çatdırmırlar, səsimi çatdırmırlar. Mehriban xanıma səslənirəm. Mehriban xanım hər çıxışında deyir ki, Qarabağ əhaliləri bizim qardaşımızdır. Bacı olaraq bu çəkiliş vasitəsilə bu səsimizə səs vermir. Cənab prezident səslənirəm. Cənab prezident, 10 ay bundan qabaq sizin çərancağımıza fərdi yaşayış üçün Goranboy rayonuna sənətimiz gəlmişdi. Lakin evləri tikmirlər. Niyə? Adamın yoxdur, pul yoxdur, prezidentin xəbəri yoxdur. Bu ölkədə hamı özünü prezident hesab edir. Bu məmurlar öz başları alıb gedir. Yəni mən də gələcəyin əsgərini kirədə saxlayıram. Niyə saxlayıram? Bu məmurlar üçün. Buradan Sahil Babayevə səslənirəm. Sahil Babayev, dur otaqdan, stoldan dur, gəl gör qazın harda yaşayır. Sən bir sosial müdafiənin fondu naziri kimi. Sən oturubsan otaqda sənin Qarabağ əhalinin gələcəyinə səni kirədə saxlayır. Deputatımıza səslənirəm. Ağalar müəllimə, Ağalar müəllim, Ağlar tikintinin naziri, Xəzər tikintinin naziri. Sənin 60-70 milyon yoxdur mu sən bir dənə Qarabağ əhalini evlə təmin edəsən? Goranboy rayonu xalqı səni seçdi, səni kəlli səs verdi, mindidi yata, yüyənini verdi. Yəhərini verdi, ancaq sən atdan düşmüsən, atdan düşüb cəmatına baxmısan, nə məsələdir bilinmir. Gənə də prezidentə səslənirəm, cənab prezident, mənim evimi verməyə kömək eləyin, xahiş edirəm. Yəni mənim adamım yoxdur, pulum yoxdur, yeri icra hakimiyyətinə deyirəm, yeri icra hakimiyyəti səsimizə səs vermir. Hansı rayon icra hakimiyyəti? Goranboy rayon icra hakimiyyəti, nə bilim, Goranboy rayon deputatı. Yəni gənə də Qarabağ əhalisi kimi evimi istəyirəm, mən başqa işini istəmirəm. Siz bununla bağlı haralara müraciət edirsiniz? Haralar lazımdır ora. Samir Nuriyevə prezident aparatına məktub yazmışam, Mehriban xanıma dəfələrlə hamısına yazmışam. Gənə də mənim səsimə səs vermirlər. Yəni bu ölkədə hər kəs özünü prezident edir. Nə qədər müddətdir ki belə əziyyət çəkirsiniz? 2 ildir bu vəziyyətdəyim mən. 2 ildir. Mənim üçün prezident bir dənə İlham Əliyevdir. Yəni bu məmurlar heç biri prezidenti sərəncam imzalayır. Prezident sərəncamı qalıb ortada. Niyə baxılmır? Çünki bunlar özlərinin balalarını bahalayıb, bahalı maşın alır. Yəni burada mümkündür də, yəni. Mən gələcəyin əsgərinin bu məmurlar üçün, 124 deputat üçün spikeri səslənirəm, xanım spikeri. Yəni 124 deputat bu boyda pulu yığıb nə edir? Bu yaxından deputatımız 7 milyon pul aparır. Nəyə görə aparır? 7 milyon 7 maddə üçün kömək elə də sən şahidinə. Gələ prezident tapşırıq verə ki, sən bu falancasına ev ver, falancasına. Bir də belə siz addım atın da. Siz də bu dövlətin məmurudunuz, bu dövlətin naziridir. Konkret hansı məmurlar sizin narazı salır? Konkret mən deputatıma şikayətlənirəm, Sahil Babayevə. Yəni deputat milyardı var bizim deputatın. Ev verib, ev çəkir. Adın çəkərdiniz. Ağalar Vəliyev. Nə adım çəkmirəm ki, çəkirəm. Goranboy xalqı seçib, Goranboy rayonu xalqı kəlli səsi. Siz müraciət eləmisiniz ona bundan bağlı. Nə deyirsiniz? Mavini ilə dəfələrlə danışmışam, Mavini dəfələrlə danışmışam. 4 dəfə qəbulunda olmuşam. Ağalar müəllim Türkiyədədir, Ağalar müəllim falan. Mən keçən çıxışımda deyim ki, Ağalar müəllim Tarkan seçib. İndi nə deyim bu dəfə? Bu dəfə gələk nətər deyim ki, mən başa salıram. Şəxsən Ağalar müəllim sizi qəbul etməyib? Xeyr, Ağalar müəllim qəbul etməyib. Ələqə saxlayıram, Mavini bu vəziyyətdədir. Yəni ki, zəng edirəm, deyir ki, Ağalar müəllim yoxdur, Ağalar müəllim ev tikəndir. Nə tər ev tikəndir? Ağalar müəllim boyda şirkətin ofisləri var, villaları var, milyardları var. Ağalar müəllim Goranboy rayonu seçib, vaxt içi mən qarşıq. Ağalar müəllim bir gün bizi təpə bilməz. Ağalar müəllim bizə borçludur, Qarabağ əhalilərinə borçludur. Mehriban xanıma səslənəm, Mehriban xanım, hər çıxışında deyirsən Qarabağ əhalilərinin başçısı. Sən bir bacı olaraq sən bir bax gör gələcəyin əsgərinin qardaşını harda saxlayır? Kimin üçün bu, məmurlar üçün, deputatlar üçün? Bax, bir Qarabağ əhali kimi sizə qarşı olan bu bir biganəliyi iddia edirsiniz də. Hansı problemlər yaşadırsınız? Bax, gündəlik nə problemlər yaşayırsınız? Gündəlik nə problem yaşayırım? Qardaş, uşağın üzrə baxa bilmirəm. Ev problem. Uşaq deyir, ata, evimiz hala deyirəm Azərbaycandır. Nəyə görə Azərbaycandır? Mənim evim olma. Məmurlar qeyri-qanunlu arvadına sabah qeyri-qanunu saxladıqlarını deyib alırlar. Ailədə neçə nəfər? Ailədə 4 nəfərəm ki, ailədə çox uşağım var, bir oğlum, bir qızım var. Yəni uşağın qabanda mən sınan verim. Tembol'dakı bu məmurlara, deputatlara mən baş əyənmərəm. Mən haqqımı istəyirəm. Haqqımı versinlər. Prezidentə səsimi çatdırmırlar. Cənab prezident sərəncam imzalayır. Oldu deyirlər, gedirlər özlərinə villa tikirlər, bahalı maşın alırlar. Nəzərdən qalan qeyri, yəni gözdən qıraqda qalan Qarabağlılar var. Şəhid ailələr var, ev ala bilmir, ev verə bilmir.
Yani pul lazımdır, ya adam lazım. Prezident her defa tapsıqlı ki, ev tüsün, ev tüsün. Yeri zira hikmet baxmır, deputat baxmır. Neyim ben, ne varım? Axırda qərara gəlirəm, özümü yandıram. Dəcəllət gəlir. Bu yaxından görəm, bu rəndirdi, Qarabağ əli özünü yandırdı. Mən neyim? Mən gərək mən də özümü yandıram. Məcbur edirlər özümüzü yandırmağa, məcbur edirlər sözümüzü deməyə. Məktubu göndərən baxmır. Prezident olaraq prezidentin xəbəri yoxdur, prezidentə çatdımlar. Üçün məmurlar özləri özünü prezident hesab edir. Mənim üçün İlham Əliyevdir prezident. Yaxşı, millət vəkili bununla bağlı tədbir görmür. İcra hakimiyyətinə müraciət eləmişsinizmi? Dəfələrlə xanım, 2 ildən müraciət eləm ki, o getmədim o kabinet yoxdur. Nədir? Samir, ne deyirlər sizə? Ne üçün deyir, biz ev verən deyil, prezident versin. Mən cənab prezidentə səslənirəm. Bu məmurlar sizin dövlətin məmuru deyilmi? Hamısının altında bahalı maşın, hamısının altında bahalı evlər, digər Qarabağ əllərdə boynu küçük gəlir. Niyə? Bunlar üçün gələcəyin əsgərini saxlayıram. Nəyə görə saxlayıram? Bilmirəm mən də. Nəyə çatmayım mən? Hər hansısa bir dövlət qurumunda bir məmur qəbul edilmir. Ümumiyyətlə rəsmi bir məmur qəbul edilmir. Ancaq məmurlar pul maraqlandırır. Ancaq villa maraqlandırır. Nə bilim, biri 7 milyon olur, biri 8 milyon. Mənim nəyimə lazımdır? Hansını deyirsən, ev ver, deyir mən ev verəm. Prezident baxır. Prezidentin statusuna, cənab prezident, bunlar çəkir. Niyə bunlar siz belə hərəkət edirlər? Bu ölkədə mənim üçün prezident bir dənəsizsiz, amma bunlar özlərini prezident hesab edir. Da bezdiriblər bizi. Mən gələcəyin əsgərini kirədə saxlayıram. Kimin üçün 120 deputat? Ambosmana səslənirəm. Siyavuşun Oruzunlar vardı. Ambosman. Səbinə Əliyeva. Səbinə Əliyeva. Mən sizə səslənirəm. Səbinə Əliyeva, 160 min dollara şuba ala bilirsən. Sən 60 min dollar verib düşə bilmirsən Qarabağ əlində. Hara baxsın sən? Xalqın evidir, xalqın yuvası. Yəni mən sən səslənirəm Qarabağ əlində kimin yanı gənədən mən. Yanı gənədən mən. Məktublarınıza rəsmi cavab gəlib. Heç bir cavab gəlmir, ancaq ev növbəni gözlə. Mən də ev növbəsini gözləyənə kimi, yəni ki, mənim ki, maddə. Bundan sonraki təqdirdə nə etməyi düşünürsünüz? Heç nə, mən yenə də prezident, cənab prezident səsimi çatdıranı kimi yenə də bu tədbirə davam eləyəcək. Buradan prezidentə səslənirəm, cənab prezident. Göranboy rayonunda siz, Olimpiya İdman Kompensasiyasında gəldim rəsmisində görüşməyə qoymadılar. Bu yaxından da Tapqara qoyunda sizin. Aha. Tapqara qoyununda sizin bu yaxından da gəlib, yəni açılışımız olacaq, xahiş edirəm orada məni qəbul edin. Bir döyüşçü kimi. Yəni sana prezidentə bunu səslənirəm. Prezident İlham Əliyev. Səsimə səs verginəm, mənə ev verginəm. Uşağın qabağında utanıram mən, gələcəyinə səni saxlayıram. Kimlər üçün, bunlar üçün. Heç bir məmur baxmır. Hamısı bahalı maşın, hamısı. İnsan nə qədər pul yığar? 1 meşok, 2 meşok, 3 meşok, neyin üçün? Mən gələcəyinə səni kirada saxlayıram. Geçsin sabah o da bunlar üçün şəhid olsun, vətən sağ olsun. Amma bunların balası 200 minlik maşın sürür, billət. Mən şu an qabağımda utanmam. Prezidentə səslənirəm, İmmunitet dövlət başçısına. Cənab prezident, sizi aldadırlar məmurlar, sizə xəyanət edirlər, heç biri baxmır, heç biri sizin sərəncamı imzalayır, ona yerinə yetirmirlər. Adında qoyurlar prezident oldu. Hansı oldu? 10 ay bundan qabaq dişinçisi üçün ev şey, sənətiniz gəlir ki, Qarabağ əllərinin ev dişinçisi, şəhid əllər. Heç biri deyilmir. Niyə? Aldadırlar. Gərək ya adamın ola, ya pulun ola. Son olaraq konkret tələbiniz. Son olaraq mən prezidentə səslənirəm, son olaraq Mehriban xanıma səslənirəm. Mehriban xanım, bu işlə şəxsən siz maraqlansınız, tapsınız belə. Burada heç bir. Bir də ağlar Bəliyevə, deputatımıza. İkinci dəfə çəkiş eləm, deputatın heç tükü də qalxmır, tərpənmir. Elə bir ki, mənim deputatım deyil bu. Ağlar müəllimi biz yatam indirmişik, biz o üzəngi vermişik, xalq olaraq. Ağlar müəllimi bir ağlar tikinti naziridir, Xəzər tikinti naziridir. Biz onu bunun bir tükü tərpənmir, bunun bir qeyrəti oyanmırım ki, bir ev verim öz vacibə. Bu qədər, su. Özünüz təqdim eləyərsiniz. Özüm Samir İsmailov. Görən bura Tapqara qoysunlar. Mən heç istəmirəm ki, mən ev istəyirəm, evimi ver. Şu an qabanda sındırma məni. Məmurlar sındırır bizi, özümüzü öldürək qəsd edir. Hara baxır bilmirəm. Prezidentə çatdımla səsiniz.